9 fevral tarixində Yardımlı rayonunda da şaxtalı hava şəraitinin olmasına baxmayaraq seçki baş tutdu. Seçicilər seçki hüququndan istifadə etmək üçün məntəqələrə gəlib səs vermədə iştirak ediblər. Münasibət bildirən seçicilər Musa Qasımlıya səs verdiklərini dilə gətiriblər. Həmin kadrları təqdim edirik. Haradan gəlsən bu qarı çoxu üzündə? Seçkidən gələk, qardaş. Demokrasi Azərbaycan Respublikasının alimi, tarixşünası Musa Qasımova səs vermişəm dediyəm. Prezidentimizin həmişə əlindədir. Prezidentimizi dəstəkləyik. Biz onunla nəfəs alırıq. Qürur dururuq. Və ondan da köməklər gözləyirik. Bu soğuğun vaxtında ona səs vermişik. Bizim əməliyyatını yerə yetirmişik. Mənim ad familiyam Sərhəng Operatlar Yoldaşan oğlu şəhid atasıyam. Həmişə prezidentin arxasındayıq. Bütün ailə üzvlərimizlə. Çox sağ olun. Mən Alar kənd sakini Əsgərova Minayə istədiyim namizədə səs verdim. Seçki gözəl, demokratik şəraitdə keçdi. Bugün 9 fevral, hamımız bilirsiniz də seçki günündə. Sizin fikriniz, minəyiniz necədir bu seçki? Seçki demokratik vəziyyətdə gedir. Bütün ailə üzvlərimizlə bir yerdə gəldim. Səsimi verdim. Prezidentimizə təşəkkür edirəm. Prezidentimizdən razıyıq. Biz səsimizi Musa, alim Musa Qasımova verdik. Seçkilərin gedişindən razıyıq. Mahmud Şah Seyfət, bax. Ailə üzvlərimlə birlikdə seçkiyə gəldim və həm yerlimiz alim professor Musa Qasımova səs verdi. Mahmud Şah Bazıcava, anne oğlu, yeni Azərbaycan sahibi. Seçkilər əminəsindədir. Seçkilər çox şəffaf, ədalətli keçir. Seçkilər sərbaşlarında məntəqəyə daxil olurlar. Seçki bülletinlərini alırlar. İstədiyi namizədir, səs verəndə sağ olun. Bugün artıq 9 fevral hamının gözlədiyi gün idi. Gəldi səsimizi verdi. Seçki çox şəffaf, demokratik qaydada keçirildi. Hər kəs öz layiqli namizədinə səs verdi və seçkinin bu cür şəffaf təşkil edildiklərinə görə Yardım rayonunun bir neçən 16 saylı seçki məntiqəsinin bütün üzvlərinə təşəkkürümüzü bildiririk. Xalqımız üçün, vətənimiz üçün xeyirli olsun. Bütün bunlara baxmayaraq Yardımlı rayonunda keçirilən səs vermədən narazı qalanlar da var. Belə ki, deputatlığa namizəd Xaqani Cəfərovun müşahidəçisi Zamin Həsənov Yardımlı rayon mərkəzi poştunda əməliyyatçı vəzifəsində çalışır. Müsahibimiz iddia edir ki, poştun müdiri Əkbərli Anar tərəfindən ona təzi göstərilir. İddiaya görə müdür seçki günü müşahidəçilik missiyasını yerinə yetirmək üçün təyin olunduğu məntəqəyə getməyə ona imkan verməyib, ona olunan hədə-qorxu səbəbindən iş yerində təzyiqi yüksəldiyindən xəstəxanaya aparılıb, müayinə və müalicədən sonra evə buraxılıb. Müşahidəçi olmuş Zamin Həsənov bu gündə poştun müdiri tərəfindən ona təzyiqlərin davam etdiyini iddia edir. Onu işdən çıxaracağı ilə hədələyir. Şikayətçi ölkə prezidentinə teleqramla müraciət etdiyini bildirir. Xarulumlara müraciət eləmişik. Ona görə mənə də hələ qorxu gəlir. Prezidentimizin özünə bugünlə istəyərsəl teleqramla vurmuşam. Onu da mən elə biliyəm ki, saxlatdırmalardansa öz üstünə gedib çıxmayasın. Deputatlığa namizəd Xaqani Cəfərov isə baş verənlərlə bağlı birinci vitse-prezident Mehriban xanım Əliyevaya müraciət edir. Hörmətli Mehriban xanım, sizə ümidim və etimadım çox böyükdür. Mən Cəfərov Xaqani Bədidoğlu, 72 salı yardım masası seçki dairəsindən namizədliyimi irə sürdüyüm ilk gündən bütün qohum əqrəbəmə hədə qorxu və təzyiq etmələrinə baxmayaraq namizədliyimi geri götürmədim. Təəssüflər olsun ki, təbliğat kampaniyasında bütün kənd ərazi nümayəndələrinə, rayon icra hakimiyyətinin müavini Azər Xamiyev və ümumi şöbə müdiri Zakir İmanov tapşırıqlar verərək mənimlə kənd cəmaatının görüşməsinə qadağa qoymuşdular. Hörmətli Mehriban xanım, aprel döyüşlərində mən bu vətən üçün can qoydum. Məni insanlarla görüşməyə qoymurlar. Belə olarmı? Buna baxmayaraq, qorxmaz, cəsur və ürəyində vətən sevgisi olan insanlarla görüşlər keçirib təbliğatımı apardım. Artıq təbliğat kampaniyası sona çatmışdır. İndi də seçki məntəqələrinə təyin edilən müşahidəçilərə müdaxilə edirlər. Dövlət işində işləyənlərə seçki günündə seçki məntəqələrində yox işdə olmalarını tələb edirlər. Yardımlı rayonunda Konstitusiyanı və Seçki Məclisinin qanunlarını hədsiz dərəcədə pozurlar. Hörmətli Mehriban xanım, əgər sizin tərəfinizdən Yardım rayonu icra hakimiyyətinə qəti sürətlə ədalətin bərpa olunmasına tapşırıq verilməzsə, seçkidə xalqın istədiyi yox, məhz bunların istədiyi qutudan çıxacaqdır. Çox sağ olun.